Belə bir maraqlı son izahına baxaq. Deyir ki, ABCD kvadratında ABM-in YF bir-birinə paraleldir. BM, MY, YS hər biri 6'dır. Bura 6'dırsa burada 6'dır və kvadrat olduğuna görə bütün tərəflər bərabərliyindən 18'dir. NKPF-nin, yəni qara rəngli hissənin sahəsini hesablamalıyıq. Kvadratın bir iki bucaq 90 dərəcədir. Bu da. Yəni hamısı eynən 90'dır çünki paraleldirlər. Və bura biz alfa bucağı desək, burada bir beta desək, alfa ilə betanın cəmi 90 olar. İndi bura 90, bura betası, deməli bura alfadır. 90 beta, burada alfadır. Deməli bizim 3 dənə oxşar üçbucağımız var. Gəlin ilkindən istifadə edək. Üçbucaq ABD oxşardır. A bucağı burada N'dir. N, K, D üçbucağına oxşar olacaq. NKD-yə bəli oxşardır. İndi AB-nin, yəni 18'in NK-ya bilmirik nədir? Nisbəti bərabərdir AD-nin 18'in ND-yə, yəni baxın bura 12 olan nisbətinə. Sürətlər bərabərdirsə deməli NK 12'dir. Yəni buranı 12 tapdıq. İndi PF-i də hesablamaq olar. Deməli üçbucaq ABD-də oxşardır üçbucaq PFD-yə. İndi A burada nədir? A bucaq FPD-yə. Buradan da AB-nin 18'in FP-yə bilmirik nədir olan nisbəti. Deməli AD-nin 18'in FD-yə, yəni 6'ya olan nisbətinə bərabərdir. Buradan da FB 6 çıxır. FP daha doğrusu 6 çıxır. Deməli burada 6'dır. Buradan belə bir xətt çəksək, bura 6'dırsa burada 6, bura 6'dırsa burada 6, bura 6'dırsa burada 6. Bunlar 90'dır. İndi bunun sahəsi, üçbucağın sahəsi 6 vuraq 6'nın yarısından 18'dir. Burada da biz kvadrat aldıq. 6'nın kvadratı 36. 36 ilə 18'in cəmi də bizə 54 verəcək. Yəni doğru cavab B variantıdır.